Ordumuzun itkin düşen iki hərbçisinin Ermənistanda saxlanıldığı məlum olub. Bu barədə bir qədər sonra sizə ətraflı məlumat verəcəyik. Hər vaxtınız xeyir olsun bir daha. Günün saat 15-ə ayrılan xəbər buraxılışı ilə qarşınızdayıq. Öncə anonslara diqqət. İtkin düşen iki hərbçimizdən xəbər var. Onların Ermənistanda saxlanıldığı məlum oldu. Qoşunlarımızı geri çəkməyə hazırıq. Paşinyan sərhədlərin delimitasiyası ilə bağlı mühüm açıqlama verdi. Amerika Birleşmiş Ştatlarının Tayvan siyasetini dəstəkləməyimiz bizim müstəqil düşünmə hüququmuzu əlimizdən almır. Fransa Prezidenti Tayvan münaqişəsindən danışdı. Qalmaqallı 3 nömrəli uşaq evinin direktoru işdən çıxarıldı. Bakı Şəhər İcra Hakimiyyəti müəssisənin yeni rəhbərinə tapşırıqlar verdi. İndi isə daha ətraflı. Prezident İlham Əliyev Bosniya və Hersaqovinaya rəsmi səfərə gedib. Hər iki ölkənin dövlət bayraqlarının dağılandığı Sarayeva şəhərinin Beynəlxalq Hava Limanında Azərbaycan Prezidentinin şərəfinə fəxri qaravul dəstəsi düzülüb. Dövlət başçısını Bosniya və Hersaqovinanın Xarici Ticarət və İqtisadi Əlaqələr Naziri Staşa Kaşarats və digər rəsmi şəxslər qarşılayıblar. Bosniya və Hersaqovinada səfərdə olan Prezident İlham Əliyevin rəsmi qarşılanma mərasimi keçirilib. Dövlət başçısı bu ölkənin rəyasət heyətinin sədri, eləcə də rəyasət heyətinin üzvləri ilə görüşüb. Davam edirik. Bir müddət öncə Naxçıvanda itkin düşən hərbçilərimizlə bağlı əsir və itkin düşmüş, girov götürülmüş vətəndaşlarla əlaqədar Dövlət Komissiyası beynəlxalq təşkilatlara müraciət ünvanlayıb. Əsir və itkin düşmüş, girov götürülmüş vətəndaşlarla əlaqədar Dövlət Komissiyası Azərbaycan ordusunun itkin düşən iki əsgəri ilə bağlı beynəlxalq təşkilatlara müraciət edib. Dövlət Komissiyasından verilən məlumata görə aidiyyatı dövlət qurumları Naxçıvan Muxtar Respublikasının Şahbuz rayonunun Ermənistanla sərhəd ərazisində itkin düşən iki əsgər 19 yaşlı Bəbirov Akşin Qabiloğlu və 20 yaşlı Axundov Hüseyin Əhlimanoğlu ilə bağlı zəruri axtarış və araşdırma işlərini davam etdirir. Əsgərlərin Ermənistan ərazisində saxlanıldığının ehtimal edildiyi nəzərə alınaraq onların azad olunmaları ilə bağlı aidiyyatı beynəlxalq təşkilatlara rəsmi müraciət olunub. Artıq onların Ermənistanda saxlanıldığı məlum olub. Məlumatı bu ölkənin Müdafiə Nazirliyi yayıb. Qeyd edək ki, itkin düşən hərbçimizi ermənilər döyərək ona işgəncə veriblər. Bu barədə Ermənistan hökumətinə aid Baqramyan 26 Telegram kanalı məlumat yayıb. Naxçıvanın Ermənistanla sərhədində itkin düşən ikinci Azərbaycan hərbçisi saxlanılıb. Bu barədə Ermənistan Müdafiə Nazirliyi məlumat yayıb. Qeyd edək ki, Naxçıvan Muxtar Respublikasının Şahbuz rayonunun Ermənistanla sərhəd ərazisində əlverişsiz hava şəraitində məhdud görmə səbəbindən Müdafiə Nazirliyinin iki hərbçisi, əskərlər 2004-cü il təvəllüdlü Akşim Bəbirov və 2003-cü il təvəllüdlü Hüseyin Axundov itkin düşüblər. Onlardan biri aprelin 10-unda Ermənistanla sərhəddə saxlanılıb. Əsir və itkin düşmüş, girov götürülmüş vətəndaşlarla əlaqədar Dövlət Komissiyası əsgərlərin Ermənistan ərazisində saxlanıldığının ehtimal edildiyi nəzərə alınaraq, onların azad olunmaları ilə bağlı aidiyyatı beynəlxalq təşkilatlara rəsmi müraciət olunduğunu bəyan edib. Ermənistan ikili siyasət yürütməkdə davam edir. Qarabağda təxribatlar törədir. Düzgün mina xəritələrini Azərbaycana vermir. Bugünsə ölkənin baş naziri Nikol Paşinyan qoşunlarını geri çəkməyə hazır olduğunu bildirib. Biz qoşunları 1991-ci il Ermənistan-Azərbaycan sərhəd xətti boyunca təhlükəsiz məsafəyə çıxarmağa hazırıq. Bunu Ermənistanın baş naziri Nikol Paşinyan aprelin 13-də hökumət iclasında bildirib. O vurğulayıb ki, bu məsələ ilə bağlı Avropa İttifaqının yaydığı mesajın önəmli olduğunu düşünür. Söhbət 1991-ci il dekabrın 21-də Almatı bəyannaməsi ilə dövlət sərhəddinə çevrilən Ermənistan SSR ilə Azərbaycan SSR arasında mövcud olan inzibati sərhəddən gedir. Bu xəttə hörmət edilməlidir, deyən Paşinyan əlavə edib ki, vəziyyətin sabitliyinin etibarlı təminatı kimi hər iki tərəfin silahlı qüvvələri bu sərhəddən təhlükəsiz məsafəyə çıxarılmalıdır. Biz həmçinin əvvəllər qeyd etdiyimiz prinsiplər əsasında regional iqtisadi və nəqliyyat əlaqələrini bərpa etməyə hazırıq. Eyni zamanda Praqa və Soçidəki razılaşmalar əsasında sərhədlərin delimitasiyasına hazırıq, deyə Ermənistanın baş naziri vurğulayıb.
Vətən müharibəsində qazandığımız qələbə ordumuzun gücünü bir daha ortaya qoydu. Amma biz bundan arxayın olmamalıyıq. Çünki mənfur düşmən hələ də öz təxribatlarından əl çəkmir. Elə buna görə də hərbçilərimizin döyüş hazırlığı hər zaman yüksək səviyyədə saxlanılır. Bu dəfə raket və artilleriya qoşunlarının bölmələrində döyüş atışlı taktiki təlimlər keçirilib. Cari ilin döyüş hazırlığı planına əsasən raket və artilleriya qoşunlarının bölmələrində döyüş atışlı taktiki təlimlər keçirilib. Bu barədə Müdafiə Nazirliyinə məlumat verilib. Plana uyğun olaraq bölmələr daimi dislokasiya məntəqələrindən cəmləşmə rayonlarına çıxarılaraq ərazidə açılma, atəş mövqələrinin tutulması və texnikanın döyüşə hazır vəziyyətə gətirilməsi üzrə tapşırıqları yerinə yetiriblər. Real döyüş şəraitinə uyğun keçirilən təlimlərdə bölmələr Smerç reaktiv yaylım atəş sistemi və Dana özü yergən habitsalardan nümunəvi döyüş atışları icra ediblər. Şərti düşmən hədəflərinin sərrast atəşlə məhv edildiyi təlimdə qarşıya qoyulan tapşırıqlar müvəffəqiyyətlə yerinə yetirilib. Təlimin keçirilməsində əsas diqqət komandir heyətinin çevik qərar qəbul etmə qabiliyyətinin, bilik və bacarıqlarının təkmilləşdirilməsi, döyüş əməliyyatları zamanı fəaliyyətlərinin planlaşdırılması və digər qoşun növləri ilə qarşılıqlı əlaqənin inkişaf etdirilməsi, eləcə də şəxsi heyətin səhra vərdişlərinin və praktiki vərdişlərinin artırılmasına yönəlib. Xankəndi-Laçın yolunda sühməramlara məxsus avtomobil karvanı növbəti dəfə sərbəst hərəkət edib. 3 minik, 7 yük, 9 yanacaq daşıyan avtomobil və 1 zirehli texnika Laçına gedib. Bundan da bu saatə qədər Xankəndi-Laçın yolunda hərəkət edən Rusiya hərbçilərinə məxsus avtomobillərin sayı 61-ə çatıb. Qazandığımız şanlı qələbədən sonra ölkəmizə qarşı qarayaxma kampaniyası aparan, özünü Ermənistanın qardaşı kimi göstərməyə çalışan ölkələrdən biri də Fransadır. Torpaqlarımızın 30 ilə yaxın işğal altında saxlanıldığı müddətdə rəsmi İrəvana barmaq silkələməyən Paris indi Azərbaycanı nədəsə ittiham etməyə çalışır. Aprelin 11-də Ermənistanın törətdiyi təxribatla bağlı Fransanın bəyanatı da bunun bariz nümunəsidir. Fransanın Avropa və Xarici İşlər Nazirliyinin Ermənistanın aprelin 11-də Laçın rayonu istiqamətində yerləşən mövqələrimizə qarşı təxribatı ilə əlaqədar Ermənistanı dəstəkləyən 12 aprel tarixli bəyanatı reallığı əks etdirmir. Azərbaycan Xarici İşlər Nazirliyinin sözçüsü Ayxan Hacızadə Fransanın Ermənistanın təxribatlarını dəstəkləyən bəyanatını şərh edərkən belə deyib. 25 ilə yaxın müddətdə Azərbaycan-Ermənistan münaqişəsində vasitəçi olarkən Ermənistanın təcavüzünə və işğalçı siyasətinə qiymət verməyən münaqişənin həllinə çalışmayan, Azərbaycanın işğala son qoyaraq münaqişəni tək başına həll etməsindən sonra ölkəmizə qarşı qarayaxma kampaniyası aparan Fransa bu bəyanatla növbəti dəfə qeyri-ədalətli mövqe nümayiş etdirib. Üçtərəfli bəyanata və Fransa prezidentinin də iştirakçısı olduğu Praqa görüşünün nəticələrinə uyğun olaraq Ermənistanı Azərbaycanın ərazi bütövlüyü və suverenliyinə hörmət etməyə çağırmayan, Azərbaycan ərazilərindən Erməni silahlı qüvvələrini çıxarmağı Ermənistandan tələb etməyən, Fransa tərəfinin bir tərəfli əsasda
yalnız Ermənistanın ərazi bütövlüyünə hörmət edilməsinin vacib olduğunu bəyanatda bildirməsi Fransanın ölkəmizə qarşı qərəzinin nümunəsidir. Azərbaycanın Xarici Diplomatiya İdarəsi həmçinin Fransanı Ermənistanın növbəti təxribatları təhrik edən, revanşist qüvvələrə dəstək verən bu kimi bəyanatlardan çəkinməyə çağırıb. Hər zaman müxtəlif hərəkətləri ilə gündəm olan Amerika Birləşmiş Ştatlarının prezidenti yenə bu ənənəsinə sadiq qalıb. Joseph Biden bu dəfə İrlandiyaya işgüzar səfəri çərçivəsində Böyük Britaniyanın baş nazirinə qarşı kobudluq edib. Amerika Birləşmiş Ştatları prezidenti Joseph Biden Şimali İrlandiyaya işgüzar səfər edib. Təyyarədən inərkən onu Böyük Britaniyanın baş naziri Rişi Sunak qarşılayıb. Prezident Rişi Sunakla soyuq salamlaşaraq dərhal əlini kənara çəkib və baş naziri itəliyib. Joseph Biden, Lord Leytenant David McGorkle və Amerika Birləşmiş Ştatlarının Böyük Britaniyadakı səfiri Jane Doherty ilə görüşüb və demək olar ki, baş naziri görməməzliyə vurub. Bu görüntülər sosial şəbəkələrdə tənqidlərə yol açıb. Prezidentin Rişi Sunaka qarşı kobud rəftar etməsi müzakirələrə səbəb olub. Bəzi istifadəçilər Joseph Biden'ın bu hərəkətinin diplomatik təhqir olduğunu iddia edib. Xatırladaq ki, 2022-ci ilin oktyabrında da buna bənzər hadisə baş vermişdi. Belə ki, Rişi Sunak baş nazir vəzifəsinə keçdikdən sonra Amerika Birləşmiş Ştatlarının prezidenti Sunakın adını yanlış tələffüz etmişdi. Müxtəlif vaxtlarda verdiyi açıqlamalarla gündəmə gələn Fransa prezidenti Emmanuel Macron bu dəfə Amsterdamda keçirilən mətbuat konfransında Tayvan məsələsindən danışıb. O ölkəsinin Amerika Birləşmiş Ştatlarının vasalı olmadığını bildirib. Fransa prezidenti Emmanuel Macron Amsterdamda keçirilən mətbuat konfransında çıxış eləyib. Tayvan-Çin münaqişəsi ilə bağlı verilən suala cavabı zamanı prezident vurğulayıb ki, Fransa bu məsələdə Amerika Birləşmiş Ştatlarının vassalı deyil, tərəfdaşıdır. Müttəfiq olmaq, vassal olmaq demək deyil. Amerika Birləşmiş Ştatlarının Tayvan siyasətini dəstəkləməyimiz bizim müstəqil düşünmə hüququmuzu əlimizdən almır. Fransa Tayvanda mövcud status quo-nu, vahid Çin hökuməti siyasətini və bu münaqişənin sülh yolu ilə həll olunmasını dəstəkləyir, deyə Emmanuel Macron əlavə eləyib. Xatırladaq ki, Fransa prezidenti Çin səfərindən qayıtdıqdan sonra Avropanın Amerika Birləşmiş Ştatlarından asılılığını azaltmalı olduğunu və Çin-Tayvan münaqişəsinə qarışmamalı olduğunu bildirmişdi. Bir müddətdə paytaxtın Xətai rayonunda yeniyetmənin 3 nömrəli uşaq evində normal qida verilmədiyi ilə bağlı paylaşılan video gündəm olub. Bugün isə Bakı Şəhər İcra Hakimiyyəti Aparatının rəhbəri və məsul əməkdaşları uşaq evinin kollektivi ilə görüşüb. Bundan sonra həmin müəssisənin direktoru ilə bağlı qərar verilib. Son günlər haqqında çox danışılan Bakı şəhəri Xətai rayonu 3 nömrəli uşaq evinin direktoru Məhbubə Hüseynova işdən çıxarılıb. Bu barədə qərar Bakı şəhər icra hakimiyyəti aparatının rəhbəri və məsul əməkdaşlarının uşaq evinin kollektivi ilə keçirdiyi görüşdə verilib. İcra hakimiyyətindən Baku TV-yə verilən xəbərə görə müəssisənin rəhbəri Gülnara Şəmiyeva təyin edilib. Həmçinin son vaxtlarda uşaq evində baş verən hadisələrlə əlaqədar yaradılan komissiya göstərilən iradların qısa müddətdə aradan qaldırılması ilə bağlı müəssisə rəhbərliyinə müvafiq tapşırıqlar verib. Xatırladaq ki, bir müddət öncə adı çəkilən müəssisənin sakini Məhəmməd Hacıyev uşaq evində normal qidalanmadıqları, onlara quru çörək verildiyi, ora gələn ərzaqların onlara çatdırılmadığı barədə video şikayət etmişdi. Bundan sonra isə uşaq evində tərbiyəçi köməkçisi çalışan, müəssisədən videolar paylaşan, oradakı şəraitə etiraz edən Gülcan Nağıyeva işdən azad olunub. Ağdaşda Rasim adlı İran vətəndaşından onlayn yolla narkotik alan qadın və kişi saxlanılıb. Ümumilikdə isə 2 həftə ərzində keçirilən əməliyyatlar nəticəsində 16 nəfər yaxalanıb. Ağdaş rayon polis şöbəsinin əməkdaşları tərəfindən son 14 gün ərzində keçirilən əməliyyatlar zamanı narkotik vasitələrin qanunsuz dövriyyəsini təşkil edən və oğurluq cinayəti törətməkdə şübhəli bilinən ümumilikdə 16 nəfər tutularaq istindaqa təqdim edilib. Daxil olmuş məlumat əsasında keçirilən tədbir zamanı narkotiklərin satışını həyata keçirən Salyan rayon sakini Rafiq Rüstəmov və Ağdaş şəhər sakini Kemalə Mustafayeva saxlanılıb. Hər iki şəxsin üzərinə baxış zamanı satış məqsədi ilə gəzdirilən heroin və psixotrop tərkibli həblər aşkar edilərək götürülüb.
Məlum olub ki, onlar həmin narkotik vasitəni satmaq məqsədi ilə sosial şəbəkədə tanış olduqları Rasim adlı İran vətəndaşından 300 manata alıblar. Rayon polisinin keçirdiyi digər əməliyyat nəticəsində isə narkotiklərin qanunsuz dövriyyəsi ilə məşğul olan daha 13 nəfər məsuliyyətə cəlb edilib. Onlardan da müxtəlif növ narkotik vasitələr götürülüb. Mən Rafiqdən tanış oldum Bakıdə. Rafiq Yerevəkə gedib İrandan mal götürdü, gətirir səhərə yaxın gətirib, mənə verdi malı. Setdirdi, bir yerdə gəlirdi, biz ağdaşı kimiz burada satırdı. Bundan başqa aprelin 9-unda rayonun Zeynəddin kəndində ümumi dəyəri 1000 manatdan artıq olan qaynaq aparatının, təmir tikinti alətlərinin, elektrik naqillərinin və digər avadanlıqların oğurlanması barədə polis şöbəsinə məlumat daxil olub. Keçirilmiş əməliyyat axtarış tədbirləri nəticəsində istixanadan oğurluq etməkdə şübhəli bilinən şəxsin Allahverdi Söynalıyev olduğu müəyyən edilib və o şübhəli şəxs qismində saxlanılıb. Məlum olub ki, o oğurladığı əşyaların bir qismini satıb, qalanlarını isə yaşadığı ünvanda gizlədib. Həmin əşyalar maddi sübut kimi götürülərək istintaqa təqdim olunub. Yaşadığım ərazidə yaxınlıqda yerdir, daha yaxınlıqda. Girib panikdən oğurluq edəmişəm, suva qalıblar, bunda direyim və su pompası olub, bir müşkudda dəmir olubdu. Yarı qismini satmışam, yarı qismi evdə qalıbdı. Faktlarla bağlı cinayət işləri başlanılıb, araşdırmalar davam etdirilir. Ağcabədidə də polis əməkdaşları xüsusi əməliyyat keçirib. Burada isə saxta əskinas dövriyyəsində şübhəli bilinən şəxs saxlanılıb. O elə iş başında yaxalanıb. Ağcabədidə polislər saxta əskinas dövriyyəsində şübhəli bilinən şəxsləri saxlayıblar. Daxili İşlər Nazirinin Mətbuat Xidmətinin Bərdə Regional qrupundan bildirilib ki, aprelin 9-unda Ağcabədidə yaşayan bir nəfər sakinin işlədiyi köşkə tanımadığı şəxs yaxınlaşıb. Alqı-satqı müqabilində ona 50 manat pul təqdim edib. Satıcı sonradan həmin pulun saxta olmasını bilib və bu barədə polisə məlumat verib. Keçirilən əməliyyat axtarış tədbirləri ilə saxta əskinasın dövriyyəsi ilə məşğul olmaqda şübhəli bilinən Bərdədə yaşayan Ağdam rayon sakini, əvvəllər məhkum olunmuş Səbuhi Aslanov qısa zamanda müəyyən edilib. Detallı araşdırmalarla onun həmin əskinası, həm yerisi və qonşusu Rahib Zeynalovdan əldə etdiyi məlum olub. Əməliyyatın davamında Rahib Zeynalov qəsəbə ərazisində işlədiyi fotostudiyasında elə iş başında saxta əskinas hazırlayarkən polis əməkdaşları tərəfindən müəyyən edilib. Həmin obyektə baxış keçirilən zaman 5 ədəd 100 manatlıq, 28 ədəd 50 manatlıq, 4 ədəd 20 manatlıq və 5 ədəd 10 manatlıq saxta əskinaslar onların hazırlanması üçün istifadə olunan kompüter və printer aşkar olunaraq götürülüb. Qonşum Səbuhi adlı bir şəxs dedi ki, yəni pulları üstətən çıxarda bilərsən rəhli formada, dedim ki, çıxardaram. Çıxardıb vermişəm ona 3 dəfə olub. Məsələn, onun qarşısında 30 manat, 35 manat bir pul verib. Qonşum Rahib 50 manat mənə pul verdi. Mən gəlmişdim işimlə əlaqədar Ağcabədi rayonuna. Ağcabədi rayonunda da ritkisi aldıq, maşının ritkisi boşlamışdı. Onu da işimlə əlaqədar alıb gedəndən sonra polis əməkdaşları yaxınlaşdı. Yaxınlaşandan sonra da təqdim elədilər özləri, mən də çıxdım gəldim polis şöbəsinə. Adı çəkilən şəxslər saxlanılaraq cinayət məsuliyyətinə cəlb olunublar. Onların barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Bu saatda sizə çatdıracaqlarımız bunlar idi. Siz öz növbənizdə gördüklərinizi və sizi narahat edən məsələləri bizim qaynar xəttimizə bildirə bilərsiniz. Bundan əlavə, hər zaman yenilənən xəbərlərimizi Baku TV saytından və sosial şəbəkələrdəki hesablarımızdan izləyə bilərsiniz. Diqqətiniz üçün təşəkkür edirik. Sağ olun, sağlıqla qalın.